Ararat Mirzayan kimi adamlar Ermənistanı çıxılmaz vəziyyətə salırlar. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova aprelin 3-də keçirdiyi briefingdə deyib. O, Newsroom'un Ermənistanın Xarici İşlər Nazirinin Rusiya və Ermənistan müxtəlif dillərdə danışırlar açıqlaması ilə bağlı sualını şərh edərkən deyib. Вот такие люди, они загоняют. Ararat Mirzayan kimi adamlar Ermənistanı çıxılmaz vəziyyətə salırlar. Söhbət Mirzayanın Argentina mətbuatına verdiyi müsahibədən gedir. O, Rusiya ilə Ermənistan arasında diplomatik münasibətlərin sonlandırılmasına dair sualı cavablandırarkən bildirib ki, gələcəklə bağlı açıqlama verə bilməz. Adətən hakimiyyətdə olan siyasətçilər yalnız gələcəyi proqnozlaşdırmır, onu yaradırlar. Ararat Mirzayanın Ermənistan və Rusiya arasında diplomatik münasibətlərin qurulmasının il dönümü mərhəfəsində səsləndirdiyi bu fikirlər müəmmalıdır. Həmin müsahibədə bildirilib ki, indi İrəvanın əsas müttəfiqləri ABŞ və Avropa İttifaqıdır. Soruşmaq olarmı ki, indi, yəni nə vaxt, 2024-cü ilin mart-aprel ayı, bundan əvvəl və sonra tarix bitir, Ermənistan hökuməti Rusiya və digər yaxın müttəfiqlərinlə münasibətləri Avropa İttifaqı və ABŞ-ni şirnikləndirən müvəqqəti bonuslar naminə qurban verir. Maria Zaxarova onu da əlavə edib ki, Ermənistan Rusiyaya və ya tərəfdaşlarına, müttəfiqlərinə deyil, öz xalqına xəyanət edir.